Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran'ın tanınmış alimlerinden olan ve bütün yaradıcılığı Azerbaycan'a karşı yönelen İhsan Mühettiyanının Azerbaycan'ın Qarabağ İqtisadi Rayonun Rus sülh məramlarının müvəqqəti nəzarətində olan hissəsində separatçı terrorçu fəaliyyətini davam etdirməyə çalışan Ruben Vardanyanla geniş müsahibəsi dərc olunub. Oxu24.com Axar Azastinadan bildirir ki, müsahibədə Mühettiyananın Azərbaycana qarşı ənənəvi kəskin mövqeyi ölkəmizi aşağılayan və ərazi bütövlüyümüzü şübhə altına alan yanaşması və istiqamətləndirici təxribatçı suallara cavab axtarması bizim üçün artıq təcrübəli deyil. Amma müsahibədə diqqət çəkən nüanslar var. 1. Vardanyan müsahibədə bildirir ki, bugün Laçın yolunun bağlanmasının 55-ci günüdür. Müsahibə İranın nüfuzlu Şərq qəzetində bazar ertəsi, yəni Laçın yolunda keçirilən aksiyanın 64-cü günündə dərc edilib. Belə məlum olub ki, müsahibə tam 9 gün gecikdirilib. Niyə Vardanyanla götürülən müsahibə 9 gün gecikmə ilə dərc edilməlidir? 2. Şərq qəzetində dərc edildikdən sonra xüsusi xidmət orqanlarının nəzarətində Azərbaycana qarşı aktiv təbliğat aparan Azariha da daxil olmaqla İranın ondan çox saytı bu müsahibəni tirajlayıb. Ancaq cəmi bir gündən sonra Şərq qəzeti də daxil olmaqla bütün saytlardan silinib. Yalnız diqqətdən kənarda qalan bir saytda müsahibə hələ də qalmaqdadır. Maraqlıdır. 9 gün gecikdikdən sonra dərc edilən müsahibə bir günün içində bütün saytlardan hansı tapşırıq əsasında silinib? Bu silinmənin səbəbi nədir? Bu suallara cavab verməyə çalışaq. Vardanyan Laçın yolunun bağlanmasının 55-ci günündən danışırsa, müsahibə 4 fevralda alınıb. Vardanyanın isə Xankəndindən Moskvaya gizli yolla getməsi barədə xəbər 8 fevralda yayılmışdı. Geri qayıtması 14 fevralda üzə çıxdı. Vardanyan bu müsahibədən 2-3 gün sonra Xankəndindən çıxmışdı. Həmin müddətdə müsahibənin dərc edilməsinin səbəbi Mühettiyanın Xankəndində olub və orada müşahidələr aparıb, məlumatlar toplayıb, həm də Vardanyanla görüşüb. Mümkündür ki, İhsan Mühettiyanın Vardanyanla bircə Xankəndindən çıxıb, Vardanyanla söhbətini isə Rubenin Xankəndiyə qayıtdığı günə qədər ləngidib. Müsahibə götürülərkən Vardanyan Moskvaya gedəcəyini deyib. Mühettiyanın da onun Rusiyadan qayıdıb, qayıtmayacağı aydınlaşana qədər söhbəti tirajlanmağı təxirə salıb. Yəni, müsahibənin dərhal ardından Rubenin qaçdığı və geri qayıtmadığı təsdiqlənərdisə, Mühettiyanın təmtərahlı mübarizə haqda balladasının erməni-fars əfsanəsi olduğu hər kəsə bəlli olardı. O ki, qaldı müsahibənin bütün İran saytlarından silinməsinə, burada bəzi informasiyaların müəllifi və İranın xüsusi əməliyyatını ələ verilməsindən ehtiyat edildiyi ehtimalı güclüdür.